Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Sevdə Yahyayeva ailəsi ilə virusa yoluxub. Axşam.az xəbər verir ki, bu haqda sənətçinin həkim həyat yoldaşı Zakir Bayramov paylaşımında deyib. O bildirib ki, son günlər şəhərdə yayılan virus onlardan da yan keçməyib. Şəhərdə yayılan virusa ailəlikcə biz də yoluxduq. Bir həftə çəkdi, uşaqlar ağır keçirdi. Qarınları ağrıyır, ürəkləri bulanır, qaytarırlar, hərarətləri yüksəlir. Mən də kifayət qədər ciddi keçirirəm. Amma 3-4 gün ərzində sağalırsan. Çox dərman qəbul etməyin, çoxlu maye qəbul etmək yetərlidir. Uşaqlara da belə etdim, ciddi dərman lazım deyil. İndi keçdi, getdi. Qeyd edək ki, Sevdə və Zakir çütlüyünün Ailə və Ayda adlı iki qız evladı var.